Her vaxtınız xeyir olsun anam. Akşamınız xeyir bəy. Nətərsiniz? Çox sağ olun, yaxşıdır. Siz o gələn o gələn varlığı görmüsünüz siz? Biz xeyir görməmişik zəhər müəllim. Mən sadəcə olaraq yazı. Hara çıxıram? Eşikdə biz indi deyirsiniz üçün gəlin və oğulmu kimsə. Bizim məhəllə bu tərəfdə. Yox, bax. Dünən buradan qapıdan çıxırdım. Bir adam dayanmışdı qapınıza. Dedi, filan yerdən gələnləri reşotkanın yanında qəbul eləyərsiniz. Yəni cümləyə baxdı. Həcə də eşitdi o cümləni. İndi demirəm hardan gəlmişdi, nə idi? Biz çağırmamışıq, dəvət eləməmişik. Bilirsiniz ki, burada qeydiyyat var. Çölə çıxıb evə gedirik və deyir ki, filan rayondan gələnləri heç olmasa bu reşotkanın yanında qəbul eləyərsiniz. Yəni yanaşmaya bax. Ey sən mən handı özündən deyən professor o cümləni qurub deyə bilməz. Yanaşmaya bax ki belə bir formada. Yəni demək istəyirəm ki biz qəti şəkildə demədik ki bu sizin oğlunuzdur ya gəlininizdir ya qızınızdır ya sizsiz ya ərinizdir ya o birisi oğlunuzdur. Biz sadəcə olaraq fikirlərimizi səsləndiririk ki bax evdə kim var idi? Deyirsiniz ki bələkdən siqaret çıxır. Deyil mi? Təbii ki evdə gəlin siqaret çəkmir. Kişi də deyir ki, oğul siqaret çəkmir evdə. Bəs yaxşı, siz məsələn, siz bir dünya görmüş bir insansınız da, bir çək bir qadınsınız. Yaxşı, cin siqaret çəkir. Biz onu bilsək qadınəm, özümüz nəsə bir şey eləsək. Asa o, yəni biz sizə buradan, bax bu qədər ziyalı insanlar, baxın, hər kəsin bir dərdi var. Ola bilər ki, kimsə düşünsün ki, Ayzar o qədər məsələlər var, problemlər var, elə onu qoyub 5 saatdə bunu müzakirə edirsiniz. Bilirsiniz, bu da problemdir də. Bu bir ailənin böyük bir faciəsidir, problemidir. Bizim tərəfimizdəki cahil insanların şüuruna son qoyulsun. Yox, söhbət burada cahillikdən, kamillikdən getmir. Ümumiyyətlə, elə kamil, elə düşüncəli insanlar var ki, onlar da bəzən görürsünüz ki, xırda bir problemin ortasına düşüb qalırlar. Bu əslində bir ailə faciəsidir. Bəli, ailənin faciəsidir. Bəli, bu önəmli məsələdir və onun da məsələsini burada müzakirə etməliyik. Ya zəlzələdən, ya vəlvələdən bu ailə narahatdır və bu narahatlığını bizə söylüyor. Doğrudur. Bir dəqiqə, bizim evimizin hər tərəfi zabur. Bəli. Evdə də gəlinlə ikimizik. Bir gəlindir, bir mənəm. Siqaret çəkən də yoxdur. Evə, uxarı evə çıxıram ki, siqaretin içindən ölür. Elə iyi vurur ki, adam iyidən ölür. Evin içində. Baxıram, hesada heç şey yox. Bizdə də konuda qonşu belə şeylər yoxdur. Sıram ev, otaqları hərləndir. Baxıram, çəh aynanın qabağında siqaretin külü, kötülü. Çəh, nə bilim, palazın altı, bücət təmsirini bizi görəndə nə olursa, elə olur ki, yüz palazının üstündə siqaretin çötülür. Evdə də nə oğul var, nə heç şəhsə. Bir gəlindir, bir sənsən. Bir gəlindir, bir mənəm. Bəli. Bizim kamerada qoyulan o gündürdədir. Onu gəlin oradan çıxıb kimsə, bizdə kəsmək elə bir şey yoxdur. Aydındır. Yenə deyirəm, anam, bizim burada səsləndirdiyimiz fikirlərdən belə anlaşılmasın ki, biz deyirik ki, sənin gəlinin eləyir bunu. Yox, belə deyil. Biz sadəcə olaraq maraqlıdır ki, evdə bir gəlindir, bir sənsən siqaret çəkilir. Siqareti isə gözə görünməz bir qüvvə çəkə bilməz deyə bir anlayış var və burada hər kəs bunu təsdiqləyir. Deyil mi, həci? Yəni, bir gözə görünməz qüvvə bir siqareti necə çəkə bilər? Məntiqsiz daxı bu. Onun nə olmağı haqda kiminəsə, hamıdan kömək istəyirik ki, bizə də bax, bunun nədir, nə deyir? Aydındır, aydındır. Kameranı qurduğunuz gün kəstilər? Evet, kameranı qurduq. Kamerada aşağıda kısma var, orada baxırdı. Demək, 20 gündən sonra evdə gəldi, bir də nəvələrimdir, qonşu uşaqları. Bunlar oldular, çıxırıb, bunlar işıq keçdi. İşıq keçib, bunlar elə bilirlər ki, hamının işıq keçdi. İşıq keçib, sonra da gəlin kəlçib, televizor istəyir. Ay, ay, tən işıq keçib, bir nəvəmi çalıb. Deyib ki, ay, ay, bu, hə. Bir də işıq baxıblar ki, kamera yerində. Aha. Deməli, bütün hallarda, necə, işıq, o rubinlik deyilən bir yer var da, şoçik deyilən, ona nə deyilər, yəni, hesabla, nə deyilər ona? Hə? İşığı oradan söndürüblər. Qoruyucu zavrı. Sayğaçdan. Nə qəşə etdiyiniz? Qoruyucu, qoruyucu. Sayğaçdan. Sayğaç yox. Sayğaçdan. Qoruyucu. Qorucu yox. Avtomat qorucu dedin, hə? Avtomat ümumi olur. Sayğaçdır da, sayğaçdan söndürürlər. Sayğaçın yanında olur. Sayğaçdan söndürürlər də, adı sayğaçdır da onun. Yəni bunu bir elin insanı, şuuru insan elidir. Şoçik sarıya sayğaçdır da. Qoruyucu. Azı yedir də uşaq hemen... İşığı da cin söndürüb. Işıq çəkib, kameralar kəsiləndən sonra da ışıq yanıb. Bəs yaxşı, bu 20 gün ərzində kameranın çəkdiyinə baxdınız? Baxırdıq, yaddaşı da aparıq. Onda heç nə görmədik. Bir dəfə elə belə qaraltı gördüm,
yoldaşım onu deyir. Aydındır. Kameranı koyduğunuz günden 20. günə qədər, kəsilən günə qədər evdə hər hansı bir hadisə baş verdi? Hadisə baş vermirdi, yenə də kağızı yazıb atırdı ki, kamera qoysunuz, kəsib aparırız. Kağızı hara yazıb atmışdı? Kamera. Sunanınca qapısının ağzına. Hara? Sunanın qapısının ağzına da. Bax, o kamera televizora baxdığınız yerincə qapısının ağzına qoymuşdu. Televizora baxdığınız yerin qapısının ağzına kamera çəkir? Bəli. Yox, oranı çölü çək. Deməli, kamera, oranı çəkmir. Kamera haranı çəkir, orada heç nə yoxdur. Çəkilməyəcək. İndi kamera çəkilməyən yerdə də. Bax, yaxşı. Bütün o tərəf olsaydı uşağın üstündə də tütün olacaqdı. Aydındır. Amma zarbədən istəyərdim ki. Məntiqsizdir də bu yanaşma. Baxın, dediklərinizin hamısından belə bir özünüz nə qənaətə gəlmisiniz ki, bax, kameranı qurmuşuq. Kamera qurulan müddət ərzində kağız ancaq o yerə atılıb ki, oranı kamera çəkmir. Görmür kameranı. Və sonra 20 gün ərzində də bu evdə qeyradı başqa heç nə baş vermir. Sadəcə ora kağız atılıbdır, o da kamera çəkdi, çəkməyən yerə. 20 gündən sonra isə evdə gəlin və uşaqlar qəfildən işıq keçir. İşıq keçəndə gəlin uşaqlara deyir ki, hay salın, səsləyin, gəlsinlər evə. İşıq hardan keçdi? Elə deyilmi? Və uşaqların hamısı çıxıb gedir işığın kimisə çağırmağa, yoxsa? Qonşumuzu çağırırlar, qonşumuz da oğluma zəng vurur, baxırlar kamera yoxdur. Oğlum gəldi, mənə zəng vurdu, mən yoldaşıma zəng elədim. Kağız da qonşunuz, baxın, baxın, anam, qonşunuz sizin evə gələnə qədər nə qədər müddət çəkdi? Heç 3 dəqiqə çəkmir, qadın da o da, bu qonşumuzu çağırıb gəlir. Ola bir dənə xahiş edim onlardan. Baxsa baxla, biz inşallah Allah ömrünüzü canlı yayımlar. Bütün ailə üzvləriniz, adınızı, soy yazdığınızı, Şəmkir oranı, qeydət ünvanınızı, əlinizi yazmağınızı göstərin. O xatı bir dəmənə bizə göstərin, onlar olar. Buradan baxa fikir söyləyək də Zahir bəy. Bütün ailə üzvləriniz, xahiş edirəm. Bütün ailə üzvləriniz, 6 nəfərsiniz ailədə. Bütün ailə üzvləriniz, adınız, soyadınız, atadınız, ünvanınızı yazılıb göstərsin. Mən o xəttə baxım da. Sizin əllərinizi görürəm, onu gizlətmə. O qabarlı əllərdir, o torpaqda işləyən zəhmətkeş əllərdir. Mən görürəm, o necə qabarlı əllərdir. Bax, siz zəhmətlə gedirsiniz, pul qazanırsınız, torpaq əkirsiniz, becərirsiniz, deyilmi? O 6 min az bir pul deyil kənd yerində yaşayan bir insan üçün. Çox böyük bir puldur. Baxın, burada biz biraz öncə bir adam oturmuşdu, fəhlə Allah verdi, deyir 240 manat allamayda. 240 manat arvadıdır, özü də 2 dənə də uşağını dolandırmağa çalışır. İndi nə dərəcədə bazarır, Allaha qurban olum da, Allah böyük. Sizə dəqiqə zarar verdim, mən 2009-cu ildən banka bağlamışdım, uşaqla ev üçün həmin banka yığdığım puldur, 4050 manat apardım. Deməli, həmin bankaya yığdığınız pul gedib evdən? Və birinci dəfə o gedib, 2009-dan bağladığım banka. 2009, canım, 2009-cu ildən banka bağlayıb içinə pul yığırsan. 11 ilə 450 manat yığmışdın. 4000. Zahir, o bankanın yerin onun ailə üzrə sonra heç kəs bilmirdi. Heç o bankanın yerini şəxsə mənim nə gəlinim, nə oğlum bilmirdi. Bir dənə yoldaşım bilməmişdir. Ola bilər ki. Oradan da aparıqdır. Mən şəxsə inanmıram Zahir bəy, bu ailə üzvlərinin işidir. Zahir bəy, qoy bir söz deyim. Bu mənim subyektiv fikrimdir. Yaxşı, 20 günə yaxın bu hadisə baş verir Zahir bəy. 2009-cu ildən qəti qəti yığılır. Zahir bəy, bir xanıma, 20 günə yaxın olar da bu hadisə baş verir, elə mi? Yox, ilk 1 ildir. 1 ildir. 1 ildir, gecələr orada qalırsınız siz. Bəli. Heç bir qorxmursunuz. Bəs yaxşı, bu qədər narahatçılıqdan insan yenə qorxaq, narahat olar da. Yəni bir qeyri-adi, fövqəladə bir hadisə baş verən zaman uşaq orada qalmaz. Gəlin qoyub qaçmalıydı. Üzr istəyirəm, mən xahiş edirəm. Biz, ay, anam, xahiş edirəm birimiz, bayaqdan biz sizi dinləyirik. Axı, bizi də baxan var, qıraqdan deyirlər, bunlar niyə oturublar orada? Yəni demək istəyirəm ki, bu, yenə deyirəm, hüquq mühafizə orqanları bu işlə məşğul olsa, Əkbər müəllim, çox yaxşı olar, valla tapılacaq o. Mən sizə yəqin deyirəm, o yazılar, o yazılar, əl yazmalarını göstəsən, o yazılar, aydındır, mən istəyərdim ki, qeyri-adi qüvvələrin yazıları deyil, o insan yazısıdır. Aydındır, mən bu məqamda istəyirəm ki, bizim psixologumuz məsələyə müdaxilə eləsin, nəhayət ki, bayaqdan durub qulaq asır. Mən istəyərdim ki, siz müdaxilə eləsiniz, Aygül xanım, amma reklamdan sonra, yaxşı. Mən istəyərdim, evdə gəlininiz evdədir mi, gəlininiz? Gəlinimiz qonşudadır. O bir kağıza da yazmışdı ki, siz kamera qoyun, mən kamera, yasaya gəlinin qonunda düşəcəm, yasayla qonunda düşəcəm. Bax, o kağıza da yazmışdı, o polisdə. Nə gəlinin, yasənin, nə? Oxşarında da, oxşarında düşəcəm.
Mən istəyirəm ki, xanımla bir daha təkrar qoşulaq. Xanımın dediyi sonuncu söz reklam arasına düşdü. Ümid eləyirəm ki, eşidənlər də oldu. Eşitməyənlər olduysa bir daha burada təkrarlayırıq ki, qadın söylədi ki, belə bir yazı da qoyulmuşdu ki, ya sənin cildində, ya da ki, gəlininin cildində kameraya düşəcəm. Əgər mən aşkar olunsam, belə demişdi ki, əgər mən aşkar olunsam, ya sənin, ya da gəlininin cildində düşəcəm. Bəli. Yəni bu da sizə heç nə demədi. Ay qardaş, o yazıda axı söz yoxdur. Bax bu sözdə, bu ifadə də sizə heç nə demədi. Çox şey dedi. Nə deyirsən, başa düşmürəm. Yazı yox, siz. Yazı yox, məsələn, bax bu cümlə ki var, deyir ki, ya sənin cildində görsənəcəm, kamera qurmusan, yaxşı eləmsən. Bax bu kameranı qoymusan ora, ya sənin cildində görsənəcəm, ya da sənin gəlinin cildində görsənəcəm. Yəni bu məqamda da adamı şübhələnmədiniz ki, bu nə ola bilər? Siz razılaşın, qoy iki qızın birinci cildində görkənsin, nə görə kimdə pul götürən? Qorxuram ona. Götürən yox, oğru. Bax, gəlin hardadır indi hal-hazırda? Qarşıda. Niyə gəlmir ki, gəlsin bir söhbət eləyək də ondan da, olar? Qardaşım evindədir, olar, qardaşım gülyaxın, burada olar. Bax, gəlinin getdiyi yerlərə necə, elə yazılar atılır, yoxsa ancaq evdə olanda olur? Evdə olanda olur, gəlinim heç ara getmir, bu qardaşım cində indi gedib, heç ara getmir. Heç ara getmir. Anası gilə gedib gəlir mi? Evdə belə önəmli bir mövzu müzakirə olunursa, gəlin niyə gedir ki? Talih yürü bir məsələdir, ailə ilə bağlı. Qadım, gəlini indi qardaşım cində indi qoymuşum. Uşaqdır, balaca uşağı var 1 yaşında, o səs edilir, deyin uşaq aparıb. Aydındır, aydındır. Amma bir məsələ deyək ki, o video görüntü, kamera görüntünə ya gəlin cildində, ya qaynana cildində düşsün, biz baxaq da müdaxilə edəyik. Hədə qoy düşsün də, ikinizdən birinin cildində düşsün də. Görə bu evdə pul oğlan kimlərdir? Sizə maraqlı gəlmir ki, anam, ki niyə yazmır ki, məsələn, bax qaynatanın cildində gələcəm, ha? Və yaxud da oğlumun cildində gələcəm. Mən şəxsən razıyam, qoy mənim cildində gəlsin, tapaq görə kimdir bu? Onu indi yazmır də, onu elə bilir, biz polisə 3 ay bundan qabaq yazmışdır. 3 ay bundan qabaq kamera quraşdırmaq söhbəti var idi də evdə? Dedim, kamera qoyduracam, elə bir başımızın üstündədir. Cin, Zahir bəy, polisin müdaxiləsindən qorxub da. Zahir bəy, cin polisin müdaxiləsindən qorxub. Mənim heç tapmayacaqsınız, ya sən düşəcəm, bura ya da gəlin. Aydındır. Sənin o pulun itən gün kimlər var idi evdə? Mən pulu gizlətmişdim. Pulu evimiz başqa məhlər almışdım. Uşağa oğlumu itirdim, elə bir naylədim. Mən pulu getdim ki, gətirim, oğluma verim ki, aparım qaçdı. Getdim, mən baxdım ki, elə bir yerdir ki, oradan heç kim bilməz ki, orada pul var. Balaca badqalımız var, onun da üstündə gözümüz olur, gəl qanıdır. Yoldaşımla biz qanıdır. O pulun korunun altında, üstə də darışqasın. Mən baxdım ki, yoxdur, o pulun yeri nə oğlum bilirdi, nə gəlinim bilirdi. Nə də ora, bir dəfə daha ora palas salandı, o polun üstünə. Palas salandı, o gözüm açıldım, hava qusdum, bir də bağlamanda. Oranın nə uşaq bilirmiş. Özü də dedim, kağız yazdım, atmışdım, bəli, bankadakı pulu da qalmışdım. Bankadakı pulun da yerini dedi sizə. Bəli, bəli. Allaha and olsun, oğlumun maşınından götürdü. Cibindən apardı. Gəlin olsun, olmasın, həmiş aparır. Bak, 5-də manat bu dəqiq. Kızım bizə qonaq gəlirmi? Sumpasındakı pul apardı. Qızın qonaq gələn kimi sunkasındakı pul da gedir. Bəli. Nə də ki, mən Allahımı unutmaya bilmərəm ki, mənim gəlinim əlimdə, ya oğlum uşağımın hasısa 5 mana falan kimi gələndə bir ay mama alır. Bizim evimizdə pul nə olsa, indi keçmədə mənim. Amma xanıma məntiq ilə desə, bu ya, çox pul gizli bir cindir, Zahir bəy. Bu ikinci cindir kimdir, sən gəldin. Sizə peşəkardır. Aydındır. Burada çox peşəkardır. Ay xanım, bir dəfə. Ola bilər. Baxın, biz cahil dövrdə yaşamırıq. Bu saat internet dövrüdür. Cəmaat bu saat koronavirusla mübarizə aparır. Fikirləşirlər ki, onun yoluxma hallarını necə qarşısına alaq, preparatlar çıxardır. Aeroplanlar düzəlir, göyə uçulur. Biz hara qayıdırıq? Yəni baxın, bu məsələnin içərisində real bir insan faktoru var. Bunu edən sizin ailə üzvlərinizdən biridir. Və bu ailə üzvü çox yaxşı bilir ki, nəyi harda gizlədirsiniz, necə gizlədirsiniz, nə formada gizlədirsiniz? Heç biri. Hamısını yerinə şəxsən and içərəm.
And içməyin heç kimin yerinə. Sizin bu qədər, sizin bu qədər humanist və qəlbi yumşaq olmağınızdan istifadə olunur. İnam, etibar. İnamınızdan istifadə olunur. Olar mı bir fikir? Buyurun. Belə bir deyim var. Xanım, bir dəqiqə icazə versəz. Gəlininiz gəldi mi? Gəlininiz gəldi mi? Bağışlayın məni. Mənim uşaqlarım mənim başımın ağrımasına razı qalmırlar. Mənim uşaqlarım razı qalar, mən bu boyda stres keçirim. Ya ailəm, ya uşağım, heç bir. Bizim ailemizde öyle şey olabilmez. Böyle gelin gelip buradadır. Gelsin de. Gelsin bence gelin sorular siz görürsünüz. Çünkü kölgesi de qaradır. Bu bakımdan da hiç vaxt hiç kim deyə bilməz ki. Her vaxtınız xeyir olsun. Necəsiz anam, necəsiz? Yaxşı, çok son. Siz neçə yaşında ailə qurdunuz? 19. 19, okumuşdunuz aranızı yoksa? Evet. Hayat yoldaşınızı sevirdiniz? Ben. Harda tanış olmuştunuz, harda görmüştünüz? Toyda. Toyda. İyi beğendiniz. Ben. Beğendiniz. Yoldaşınız ne sigareti çekir? Bizim yok, bizde sigaret çekin yok. Bəs yaxşı, o bələkdən çıxan sigaretin adı neydi? Yazılmamıştı. Xeyr, bilmiyorum. Üstüne okumamıştı. Oxumamışdın. Ümumiyyətlə, bəs qorxdun mu həmin andakı uşağının beşiyinə, bələyinə sigaret yandırıb atıblar, yandıra bilərdi uşağı? Hə? Qorxdunuz və nə etdiniz onda? Məni 2-3 dəfə vurubdu. İlk dəfə sizi vurubdu? Bəli. 2-3 dəfə sizi vurub? Bəli, 2-3 dəfə vurubdu. Uşağımın səsinə mən aladı. Sərə parıb getmişəm sərdə, qolumu başımı sırışdıyıb. Dişleyip, nasıl böyle bir şey içtim desin? Zırıp, zırıp. Tırnağımdan zırıştıyıp mi? Uşağı. Məni, özünü. Səni, gördün mü sən onu? Bəli, bəli, görmüşüm. Bəs nərək dəydi, forması nə idi, necə idi? Qarısı saltardı, saqqalı, tırnaqlı bir kişi eləni. Aha, səndən başqa evdə onu heç kim görməyib də, elədi? Deyil. Bəs niyə təkcə sənin gözünə görsənir bu? Bilmirəm, ailəcə deyək, səni öldürəcəm, sən göydən çıx, get. Yəni, ailədə nə qaynananın, nə qaynatanın, nə yoldaşının, nə qaynının heç kimin gözünə görsənmir, ancaq sənin gözünə görsənir. Bəli, bəli, mənim cəxdim. Ancaq sənin. Gül baxı evində, belə şeylər olurdu. Atam evində gedəndə bir dəfə olubdur, bəli, atam evində. Gözünün, sizin gözünüzdə bir problem var deyəsən, çevrilir elə bil danışanda. Nevroloji bir probleminiz yoxdur ki. Gözündə zəifliyim. Nə var? Gözündə zəifliyim var, bəli. Zəifliyim, amma sizdən qeyri-iradi olaraq gözünüz belə fırlanır yumanda, ağı gəlir qabağa. Yox, yox. İndi gözünüzü yumanda hiss elədim biraz, ona görə deyirəm. Gözünüzü yumanda, gözünüzün ağı gəldi qabağa, qaralar yuxarı getdi, bunu hiss elədim mən. Bəzən epileptik tutmaları olur. Epilepsiyalarınız olur mu tutmalarınız, ürək getməniz? Heç vaxt olmuyor. Atanız evində olanda da olmayıbdır. Amma zarif edir, atanın evində cini görmüşəm de dedi. Atanız evində də görmüşdünüz də? Ərə gəlməmişdən qabaq, yoxsa ərə gələndən sonra? Ərə gələndən qabaq, ərə gəlməmişdən qabaq. Ərə gəlməmişdən qabaq. Neçə yaşınız olardı təxminən onda? Ərə gəlməmişdən, qabaq ölmüş olanda görməmişsiniz. Ərə gələndən sonra atanız gilə gedəndə orada gördünüz. Bəli. Sizin qardaşınız, bacınız var mı? Bəli, bəli. Bir qardaşım var, bir bacım. Böyükdülər yoxsa balacadılar? Qardaşım indi təzəlik əsgərə gedib, bacım məndən balacadır. Qardaşınız nədir? Başa düşmədim. Əsgərlikdədir. Əsgərlikdədir. Bəli. Əsgərlikdədir. Aydındır. Yəni, mən belə başa düşdüm ki, ancaq siz görürsünüz onu. Bax, məsələn, yatanda görürsünüz, yatmamışdan qabaq görürsünüz, sabaha yaxın görürsünüz. Hansı saatlərdə görürsünüz onu? Gecə birdən yatanda çığırır, çağırır, dur, çıxışıyar. Yəni, 2-3 dəfə də yuxudə cırıbdır mənim. Aha. Bax, elə çağırdığınız zaman, mən çox üzr istəyirəm bu sualıma görə, yəni yoldaşınız yanınızda olur da, o eşidir o səsi. Xeyr, xeyr, yoldaşım eşidir. Amma evdə olur, eşitmir də bu səsi. Mən qalxdığımı, oyandığımı hiss eləyir, amma o eşitmir. Hə,
Hə, o görür ki, sən qalxdın, oyandın və bu səsi, amma bilmir də sən niyə qalxıb oyanmısan. Yəni, sənin reaksiyalarını görür, amma nəyə görə qalxdığını görmür, başa düşmür. Yəni, onu ancaq sən eşidirsən də. Bəs həmin anda sən yoldaşına deyirsənmi ki, bax, yoldaşım, mən bu səsi eşitdim, sən eşitdinmi bu səsi? Bəli, demişəm, o deyir ki, eşitməyibdir. Qaynananın yanında olanda o sənin gözünə görsənibmi? Qaynanam yanında olanda xeyr. Görsənmib, bəs qaynatan? Yox, heç kim yox. Ancaq yoldaşın heç olanda görsənib? Tək olanda, bir də gecə iki dəfə yoldaşımın yanında olanda. Bir tək olanda. Bax, tək olanda, o sizin gözünüzə görsənəndə, siz hansı reaksiyanı vermisiniz? Danışmısınızmı onunla, nəsə bir söhbət eləmisinizmi, nəsə demisinizmi ona, o sizə nəsə cavab veribmi? Xeyr, mən qorxmuşam, qorxumdan dilim satıqdım, heç nə deyə bilmirəm. Aha, qorxub huşunu itirmisən? Bəli, bəli. Dilin qatlanıb, yoxsa yox? Dilim tutulub danışa bilməmişəm. Dilin tutulub danışa bilməmişəm, amma yıxılmısan yerə də, belə deyək. Bəli, bəli, bir dəfə qaynatan tapıb. Qaynatan səni tapıbdır. Səni necə vəziyyətdə tapıb? Həkim çağırıblarmı səni ayıltmaqdan ötürü ki, aman, bu qızın ürəyi getdi, yıxıldı? Bəli, bəli, çağırıblar, gəlib, orada gəlib. Həkimlər nə eləyiblər, sənə hansı iğnəni vurmuşdular? Onu bilmirəm, valla iğnələr satılır ki, ayıltma dərmanı satılır. Ayıltma dərmanı, aha, ayıltma dərmanı vurdular sənə. Bəs ayılandan sonra sən onlara təsəvvür eləyirdinmi ki, nə baş verdi, nə oldu, necə oldu, təsvir eləyirdinmi ki, bax, belə bir şey oldu deyə? Birinci dilim tutulurdu da, tutulmuşdu dilim, bir gün danışa bilmədi. Aha, o hər dəfə gələndə sənin dilin tutulur, yoxsa? Yox, həmşə gəldi, yox, onda qorxmuşdum, ilk dəfə olmuşdum. İlk dəfə qorxmuşdun. Yaxşı, deyək ki, bacım, sənin adın nədir? Aytəkin. Aytəkin. Bax, birinci dəfə gələndə qorxdun, dilin tutuldu. Növbəti dəfələrdə gələndə sən artıq onun gəlişinə öyrəşmişdin ki, bu saat gələcək, mənə nəsə deyəcək. Bir sual da vermək istəyirəm. Xanım, bu hal doğuşdan öncə baş vermişdi, sonra? Doğuşdan sonra baş vermişdi. Neçə müddət sonra baş vermişdi? Bəli? Doğuşdan qabaq da var idi. Siqaret hissiyat var idi, amma buna yox idi. Uşaqdan sonra da... Birinci hamiləlikdən öncə olmuşdu, yoxsa ikinci hamiləlikdən öncə olmuşdu? Bircə evladım var mənim. Bircə evladınız var, hamiləlikdən öncə olmuşdu. Amma gözünüzə görünmələr və danışmaqlar hamiləlikdən sonra daha çox gördünüz, eşitdiniz, düzdür mü? Bəli. Aha, aydındır. Qızım, sən tarlada işləyirsən mi? Xeyr, xeyr. Amma əllərin qabardır sənin də. Elə ev işi gücüdür də belə. Ev işi gücüdür. Mənə bax, sənin arzuların var idi mi? Məsələn, kim olmaq istəyirdin? Həkim mi, müəllim mi? Hansı sahəni seçmək istəyirdin? Nə olmaq istəyirdin? Xeyr, atam ki, kəsib olub, heç oxumamışam. Heç oxumamışsan. Orta məktəbi oxudun mu sən? Xeyr, xeyr. Orta məktəbdə oxumamısan. Bəli? Yazmağı oxumağı bilirsənmi? Xeyr, xeyr. Çətinliklə də belə deyək, əziyyətlə, çətinliklə. Amma istəyərdinmi ki, yazmağı oxumağı bilərsən? Bəli, istəyərdim. Heç hərif yazmağı bilmirsən? Təzə-təzə o da bəzi sözləri qaynanam dil öyrədir. Zorla yazırsan da. Çətinliklə yazırsan. Aydındır, qızım. Biz inşallah, Əkbər müəllim, hövsələniz olsun da. Nə olub sizə? Siz vəkilsiniz. Siz bu qədər səbirli olmalısınız. Siz niyə bu qədər kəm hövsələsiniz? Qızım, bax, biz inşallah bu həftə sizin evinizə bir çəkiliş göndərəcəyik. Allahın köməkliyi ilə. İnanıram ki, o çəkiliş zamanı bir çox məqamlar aydınlıq gətirməyə çalışacaq və biz çalışacaq ki, bu məsələdə sizə dəstək olaq. Çünki ailəniz çox böyük bir sıxıntı içərisindədir. İnanıram ki, bizim dəstəyimizlə siz bu sıxıntıdan tez bir zamanda çıxacaqsınız. Onu bizə buraxın, biz sizin bu məsələni həll eləyəcəyik. Yaxşı? Sən sağ ol, qızım, sən sağ ol, anam, sağ ol. Xəbərlərdən sonra buradayıq.